Salam Vüqar bəy. Aleykümselam, hoş geldiniz. Xoş oldu sizi görmək. Çok sağ olun, bana da hoş oldu. Şeref verdiniz gelmenizden, çok sağ olun. Əmlakınız haqqında bizim izləyicilərimizə dolğun məlumat verərdiniz. Darvaza avtomatikdir, pultlandı. Deməli bizim əmlakımız Aralıq dənizi stilində tikilmiş bir evdir. Uşaqlar üçün oyun idman kompleksi tikilib. Yəni burada sürüşkən, dartınma, turnik, qurkaxot, skalalaz, kaçeli, böyle şeyler var. Qamaq var. Həyətdə bütün yol, ümumiyyətlə həyətin çox hissəsi ağlaydı, ağlay döşəmədir. Novxanaya dənizə düşən yolda Murad Market var. Svetofor var. Oradan 300 metr məsafəsi var. Bununla əlavə bizim söhbətgahımız var. Manqalla bir yerdə. Manqal da kərpicdən tikilib. Moykası var. Ondan sonra bizim havuzumuz var. Havuz deməli 10 metrenin 4 metreye ölçülərindədir. Arkada bir hamam var. Həm də motorxana hamam bir yerdədir. Orada havuzdan çıxandan sonra orada çimmək məqsədə uyğundur. Həyətin görsənən yerləri hasarüstü setka ilə bağlanıb ki, evdə məhrəm adamlar çöldən görsənməsin. Evin özünə gələndə ev deməli qeyri-adi stildir bizim Azərbaycan üçün götürəndə. Burada birinci girəndə zal studiyadır, böyüdür, 62-63 kvadratdır. Burada klasik üslubda mebellər, kuxna mebeli, zal mebeli. Bizdə zaldan sola dönüb sol tərəfdəki yataq otağına girəndə bu birinci yataq otağı yaşlı adam üçün nəzərdə tutulub. Yaşlı cavan fərq eləmir, amma oturursan qonaqlarla, düz yanında sanuzel var, əlvi yumağa, yəni bir güşə kimi. Orada kreslo, divan kreslo var, oturub güşə kimi. Orada çay verirlər, yemək verirlər, orada oturmaq olur. O birisi yataq otağı, böyük yataq otağıdır. Onun da özünün sanuzeli var içində. Klasik mebeli ilə bərabər. Ondan sonra digər qapıdan sağa dönüb bir də sağdakı yataq otağı, bu da böyük bir yataq otağıdır. İndi bizdə oğlan uşaqlarının oğlan yataq otağıdır. Kim nə istəsə eləyə bilər. Solda isə qız yataq otağıdır. İkinci mərtəbəyə qalxanda burada da gördüyünüz kimi bu da orijinal dizaynda yığılmış bir mansarddır. Burada 2 yataq otağı var, 4 yataqla və bir də oturma seksiyaları ilə, stolu ilə. Əlavə mansardın zalında belə deyək ki, açıq yerin yanında stul var, orada da oturmaq olar, çay içmək olar, yaxşı mənzərə var. Və həmçinin digər yataq otağı, orada da 4 yataq var və oturma imkanı var. Deməli, burada rahat 2 ailə yaşaya bilər. Yəni, ümumilikdə götürəndə hardasa 6 yataq otağı və bunlarda ümumiyyətlə 16-20 nəfər qala bilər. Kommunal xidmət burada su, qaz, işıq var. Kanalizasiya yoxdur. Amma böyük bir şambo tikilmək vasitəsilə həll olunub. Bu evdə kombi var. Bütün birinci mərtəbə isti döşəmədir. 160 kvadrat metr isti döşəmədir. Burada 4 mövsüm qalmaq üçün nəzərdə tutulub. Yəni 4 mövsüm burada yaşamaq olar. Əlavə 2 tonluq gizli bak quraşdırılıb hamamın üstündə. O görsənmir. Amma var. Hər ehtimala qarşı böyük bir ailə də 4 gün, 5 gün istifadə edə bilir bundan. Bu bakdan 2 tondur. Amma normalda burada su problemi yoxdur. Həyətdə 3 dənə su kranı var. Sənədi çıxarışdı. Belə
ümumi sahə 12 sotdur. Amma sənəddə 11 sot yazılıb torpaq. Ev isə 271 kvadratdır. Qiymət 350 minlik start qiyməti. İndi real adamlar olsa, təbii ki, biz oturub danışa bilərik, müzakirə edə bilərik. Yəni, ciddi adam olsa, gözü tutsa, buyurun, xoş gəlirsiniz, gəlin bir çayımızı için, oturaq, söhbətimizi eləyək. Təmiz havalı söhbətimizi eləyək.